Salam, dəyərlı izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle gördüyünüz kimi həm görünüşi möhtəşəm, həm ləzzətli, həm də kim yum yumşaq olan qozlu kek reseptimi bölüşəcəm. Videoya başlamazdan əvvəl videonu bəyənib və kanalıma abunə olmağı unutmayın. Yorumda fikirlərinizi də bölüşə bilərsiniz. İndi isə başlayaq qozlu keksimizin hazırlanmasına. Əvvəlcə 3 dədə yumurta götürürük və mikserlə bir azca qarışdırırıq. Üzərinə bir stəkan yarım da şəkər tozu əlavə edərək və xəmirimin ağrına qədər qarışdırıram. Yarım stəkan da duruyağıma verirəm. 1 stəkan da qatıq əlavə edib mikserlə qarışdırıram. Və bir paket də vanil əlavə edirəm. və xəmirimizin yumşaq alınması üçün 1 stakan da manna əlavə edirəm. Əgər mannanız yoxdursa, manna əvəzinə un da istifadə edə bilərsiniz. Və üzərinə 1 stakan da un əlavə edirəm. Ona qabartma tozu ilə birlikdə əlavə edirəm. Xəmirimiz artıq hazırdır indisə avadədən yağladığım listəy xəmlimizin yarısını əlavə edirəm. Və xəmiri hər tərəfli yayıram. Hər tərəfin tozacaq şəkildə. bezdərinin qoz qırıntıları ilə avetrəm. Mən 200 qram qoz duvad elədim. Xəmirə yetəcəyi şəkildə. Mən qozu xəmirin içinə əlavə etmirəm, belə ə, əlavə etmək üstünlüyü verirəm. Çünki belə əlavə etdikdə ə, keksimin hər tərəfli qozla örtülü olacağını əmin oluram. qalan xəmrimi də əlavə edirəm. Yenə də quzun hər tərəfinə tutuncu şəkildə əlavə edirəm ki, bütün üzərinə də yenə quzdu keçim. Beləcə quz ham keksinin içərisində, həm də üzərində olacaq, həm gözəl görünüş verəcək, həm də dadı mükəmməl olacaq. Bu keksə salamura mənim sadəcə 20 dəqiqə vaxtımı pırdı. Və e, ondayki sobada bişirdim. Ondayki də hazırlanması, mənim çox rahatlıqla hazırlamaq da mümkündür. Qalan qozquruntularımda keksimin üzərinə səpirəm və 170 dərəcədə sadəcə 10 dəqiqə ərzində əvvəlcədən isitdirilmiş sobamda bişirməyə buraxıram. Keksim artıq hazırdır, bişdi. Yəni çox möhtəşəm bir qoxusu var və çox gözəl bir görünüşü malikdir. Videonu izləyib bəyəndisiniz, kanalıma da abunə olmağı unutmayın. Həmişə izləyicilərim, bu günlük bu qədər. Gələn videomda görüşmək üçüncə. Hələlik